Alovun binasından mənzil almışıq. 4 mərtəbəli 28 yaşayış binasıdır və 28 ailənin 26-sının körpə uşağı var. Bu vaxta qədər 4 ildir artıq orada yaşayırıq. Mənzil alanda dedilər, 1-2 aya bütün kommunal xidmətlər, qaz, işıq, su hamısı çəkiləcəkdir. Amma 4 ildir demək olar ki, yaşamırıq. Çox pis vəziyyətdə. Zülüm çəkirik və bu 4 ildə də zəng vururuq. Gah zəngimizə cavab vermir. Zəngi də açanda deyir ki, İndi Fərid əvvəlcədən gəlib çəkib məlumatlıdır. Qeyri-qanuni də olsa işıq var, bir də su var. Suda nə gündə Allah göstərməsin. Hələ bizi boşda çıxardır ki, onu da vermişik. Biraz da olsa şərait varsa şükür eləyin, yaşayın. Mənim imkanım yoxdur qaz çəkməyə, işıq çəkməyə, su çəkməyə. İndi də aylıq ödənişlərin çoxu ödənilibdir, evlərin hamısı satılıbdır. Gəlib getmir, neçə vaxtdır. Axırıncı dəfə mənlə danışanda dedi, Azəriqaza məhkəmədə müraciət eləmişik və Azəriqazdan cavab gözləyirik. Mən də Azəriqazla maraqlandım, dedilər ki, imtina kağızı gedibdi Vüqar Zeynalovun da özünə. Ondan da bəri nə telefonlarımız açmır, nə WhatsApp-dan bizi blok eləyibdi, heç kəsin qəbuluna çıxmır bu adam. Yəni, axırıncı dəfə də qonşunun telefonuna cavab veribdi, qonşuya deyibdi ki, gedin əliniz hara qəlbidir, ora qoyun. Dediniz iş məhkəmədədir, yəni nə problemi? Bəli, qonşu məhkəməyə veribdi və qalib gəlibdi. Məhkəmənin kağızları da var, indi gətiribdi özündədir ki, işıq, qaz, su, hamısı hətta lift də bu binaya verilməlidir. Qonşu kimi məhkəməyə verib? Vüqar Zeynalovu. Onu da deyim ki, Vüqar Zeynalov problemlərə görə binanı keçiribdi əmşoğlu Eyşad Zeynalovun adına. Amma mən 4 ildə o binada yaşayıram, hələ Eyşadın üzünü görməmişəm. Şirkətin adı nədir? Hansı şirkət? Alıcı. Alıcı MMK. Belə bir şirkətdir. Əvvəlcədən rəsmi olaraq həmin adamın adına olub, sonradan köçürüb. Yəni... Xeyr, elə əmsoğlunun adına keçirdi. Bəli, əmsoğlunun adına keçirdi. Ondan da əvvəl, əmsoğlundan da əvvəl Elçin, bir də Etibar adlı iki dənə adam gətirib qoymuşdu ora. Bizim aylıqlarımızı onlar yığırdı. Onlar da sən demə bizdən pul alıb aylıqları, amma aparıb banka ödəmirmiş. İndi evlərin çoxu bankdadır. Sizin evlər? Bəli, bankdadır. Deyir, indi də pulum yoxdur ki, mən orada heç evin sənədini də ala bilmirəm. Əvvəl hansı şirkət olub? BN şirkəti. Bəli, əvvəl o. Sonradan tikən olub. Deməli, bunlar 3-4 nəfərdirlər, dostdurlar da. Pulu olan adamı salıblar tələyə, binanı tikib təhvil vermə ərəfəsində, deməli, banka pul ödəməli idi 40% hər mənzildən. O momentdə onu tuturdular qonşuların əli ilə, amma o adam bizə ev verdi. Açar verdi. Mən şəxsən 100%-lik ödəniş eləmişəm 18-ci ildə. Mənzili də almışam, gedib remont da eləmişəm. O tutulan adam kim idi? Bəşirov Ramizdir, o tutuldu. Dedilər ki, o maşinlikdir. Deyirəm, əgər o maşinlikdir, deməli siz də maşiniksiz də. Amma biz şikayət elədik ki, tutulmasınlar, yazırdılar, uşaqlar var, nə bilmə. Birini tutdular, mən də həmin o Bəşirov Ramizdən aldığıma görə, mənə deyirlər ki, sən get pulu ondan tələb elə, bina bizimdir, getdilər rüşvət verdilər, sroçını. Məhkəmə gedə-gedə kupça çıxardılar, 3-4 dəfə kupça çıxardıblar, səhvən çıxardıblar, adreslər düz gəlmirdi. Ki, nədir, məni evdən çıxardılar. Hal-hazırda məni verib məhkəməyə, deyir, sən mənim evimdə kirayə qalırsan və sən çıxmalısan. Mən də deyirəm ki, bankın pulunu, mənim pulum təsdiqlənib ki, binanın tikintisinə gedib 4-cü mərtəbə. Nə qədər vəsait ödəmişsiniz? Mən çoxdan sağ olun. Bütün evlə 28 ailənin 26-sında körpə uşaq var. Olsa belə, mən öz oğlumu sabah vətənin uğrunda bəlkə şəhid oldu Qarabağda. İndi binanın altında baxça gətiribdi, çiftdilər, bir şəhidində adım veribdilər ora. Mən də o günlərim Azəriqaza şikayət elədim, gəldilər, söhdülər. Çıxıb deyirlər ki, şəhidin adından utan. Deyirəm, şəhid bilsə ki, yuxardakı uşaqlar ölür soyuqdan, onun adından istifadə edib buranı istidirlər. Heç bu vətən uğrunda gedib şəhid olmazdı. Hansı vətən uğrunda gedir olur? Mənim də var da, 1-2 yaş 7 aylıq körpə böyüdürəm, soyuqda böyüdüm. Səhər aparıb bir gülləyə verib, havada gətirib əlmə bir bayraq verəsiniz ki, başın sağ olsun. Siz hansı şəraitdə yaşayırsınız? Baxın, çox pis şəraitdə. Bax, xanım, suyu alıram. Mən 2 gündən bir 20 litrlik bacoklarda su alıram, qaldırıram 4 mərtəbiyə. O balonları alıram, 32 manata qaz balonu doldururuq. Təsəvvür eləyin onun ağırlığını, maddi cəhətin demirəm onun ağırlığını. Onu qaldırırıq yuxarı, qoyuruq balkona. O da bir həftə gedir, getmir, uşaqlı evə. Bəs texniki şərt olmadan necə yaşayışa icazə veriblər? Elə onu gedib icazə alıbdır, bilmirəm ki, elə şeylərə icazə ala bilir, amma kommunallara icazə ala bilir. 2014-cü ildə, Binəqədər rayon icra hakimidir, Xayrəddin İskəndərovun adından məktub var. Əmlak komitəsində məktub göndərilib ki, bu binanı sənədləşdirir.
Bunu sənədləşdiriblər. Bakı Şəhər İcra Hakimiyyətində məktubu var. Yəni istəsəz hamısının bütün sənədləri var. Hətta məhkəməyə də müraciət eləmişik. Məhkəmə də Vüqar müəllim zəng edir kiməsə, hə tapşırıq verir ki, xahiş edir, minnət əlaqələrin qurur. Hə bunların tərəfinə qərar verilir. Heç bir məhkəmə deməli Azərsuya, Azərşağa, Azərqaza məktub göndərib ki, bu ünvanın suyu işığı var yoxsa yoxdur. Bizə cavab verib ki, bu ünvanın su işığı qazı qanuni yoxdur. Söhbət hansı ünvana gedir? Binəqədi rayonu, Binəqədi qəsəbəsi, Gülməmməd Ramazanov, döngə 1, dalan 5, ev 1F. Binanın ünvanı budur. Kupçada da yazılıb. Bəli, mən müraciət eləmişəm. Nə oldu? Heç bir tədbir görülməyib. Tapşırırlar, ona tapşırır, bu buna tapşırır. Hə, örtbasdır elədilər. Çıxdı getdi. Qərar çıxdı. Qərar var, qərar var ki, məhkəmə qərar verib ki, bunlar sadəcə sənədə təqdim eləməlidir. Başqa heç nə. Bugün bura gəlməkdə məqsədin. Məqsəd odur ki, heç kim baxmır. Xeyr, qəbula çatdırıb yazıla bilmədi. Burası qabaqda qış gəlir, uca qışdır, evdə soyuqdur. Saxlaya bilmirik uca, qızdıra bilmirik evi. Ona görə gəlmisiniz, niyə gəlirsiniz? Prezident aparatının vətəndaş qəbulu şöbəsinə gəlmişik. Ümid varam burada bizə baxacaqlar, şikayətimizə baxacaqlar, həll edəcəklər. Yəni daha əvvəl şikayət eləmisiniz? Daha əvvəl şikayət yox, eləməmişik demək olar ki. Məktub, rəsmi məktub göndərmişik ki, bizə köməklik eləyin. Məktublar var bütün kommunallara falan, hər bir yerə məktub var, yəni köməklik eləyən yoxdur. Ad soyadınız nədir? Zahir Bağırlı. Bu sənədlərdən sizin nəsə evinə baxın müqabilə? Müqabilə var, kupçam var. Kupçam var, texpasport. Bağırlı Zahir. Binanın ünvanı. Daha doğrusu mənzilin. Sanitar texniki təchizat. İstiliyi var, suyu var, qazı var, elektrika var, lifti də var. 4 mərtəbə binada, heç burada şey... Köməkçisinin qəbuluna yazdılar. Saat 2-nin yarısı inşallah qəbul olacaq. Qəbulda iştirak edəcək, bütün problemlərimizi deyəcək. İnşallah ümid varıq, həll olunar. Yəni ümid var, hələ gözləyirik. Nə təklif etdilər qəbulda? Yəni qəbulda bizim problemlərimizlə maraqlandılar. Sizə dediyimiz kimi hamısını dedik. Əsas problemimiz bizdə Vüqar Zeynalovdur da. O binaya sahib çıxsa, ya bir dəfə qazın həll eləyər, bir dəfə suyun həll eləyər. Gedib evdə oturmaqla heç nə olmur, amma biz də insanıq, biz də yaşamaq istəyirik. Bütün problemləri dedik, qəbul elədilər, yazdılar, adımızı da götürdülər, yazdılar. Prezidentin köməkçisinin qəbuluna. İndi saat 2-də əsas olaraq onun qəbuluna düşəcək. Görək o nə deyir. Çox sağ olun. Gedək.